Хлопці, з поверненням, дякуємо вам. Героям слава, вам слава. Дякуємо, що живі. Ukrayna Prezidenti ofisinin rəhbəri Yermak Rusiya ilə daha 52 nəfər əsrin dəyişdirilməsi haqqında məlumat verib. Əsirlər arasında zabitlər, əskərlər, tibb işçiləri və mülki şəxslər var. Onlardan 12-si Milli Qvardiyanın, 2-si Azov alayının, 18 nəfər hərbi dəniz qüvvələrinin mənsubudur. Dəyişdirilən əsirlərdən 2-si mülki vətəndaş olmaqla yerdə qalanlar Ukrayna Silahlı Qüvvələrinin müxtəlif bölmələrində xidmət göstəriblər. З поверненням! Слава Україні! Героям слава! Слава Україні! Героям слава! Пацани, давайте швидше! Героям слава!